Var olun. Buyurun. Mən nə çay da içirəm, çay da içirəm, ağzım turşu olur. Aha. Su içəndə də turşu olur? Su yox, çay içəndə, yemək yeyəndə ağzım turşu olur. Su içəndə olmur da? Yox, su içəndə yox. Aha. Siz onda həmişə hiss eləyəndə ki, turşuluq artıb, mütləq su qəbul edin. Ya bəzən görürsünüz, çox sağ olun sualınıza görə. İnsanlar var, indi sizdə onu duymadım, yemək də dediniz, çay içəndə onu hiss eləyir. İnsanlar da var, yemək yeyəndə hiss eləyir, çay içəndə hiss eləmir. Siz hər ikisini də hiss elədiyinizə görə məsləhət görürəm ki, sudan daha geniş şəkildə istifadə eləyin. Bir də solma çiçək öd otu deyirlər, onu dəmləyin, qəbul edin. Ondan başqa şəkər xəstəliyiniz yoxdursa, tut bəhməzindən, doşabdan geniş şəkildə istifadə eləyin. İstifadə eləyin və içərisinə bir limon sıxın, səhər-səhər qəbul eləyin, sağ böyrüstə uzanın və bir krelka qoyun öd kisəsinin üstünə, qoy təmizlənsin. Orada həm qaraciyər təmizlənir, həm öd kisəsi boşalır. Ondan başqa da onu qəbul etməklə siz həm də mədə turşuluğunu azaltmış olursunuz. Bunda da acılıq azalacaq.